Salam, hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Saray qəsəbəsində 2 mərtəbəli ev satışa çıxarıldı 135 min manata. 135 min manata satışa çıxarılıb, 143 kvadratlıq evdir. Bax, tex pasportu dəlimdədir, kupçadır. Yəni, paket kupçadır. Nəqd satışa da yararlıdır, ipoteka da yararlıdır. Bilirsiniz, hardadır ev? Saray qəsəbəsində Gəncə kəndirindən dönəndən sonra yolda nə qədər məsafə olar bura? 300 metr, 350 metr məsafə olar olmaz. Yola elə çox uzaq deyil, yola yaxındır. Paket kupçalı evdir, nəqd satışa da yararlıdır, ipoteka da yararlıdır. Qaz, su, işıq sayğacları var, kanalizasiyası mərkəzidir. Yaşayış evidir. Tam yaşayışa hazır olan bir evdir. Hələ 135 min manatdan ev sahibi bura gələndən sonra yenə də indirim edəcək. Yəni, çox belə düşərli, uğurlu, belə ab-havası yaxşı olan bir evdir. Ona görə deyir ki, mütləq gəlin bu evə baxın. Mətbəxdən başlamışıq çəkilişimizi. İçində də ki, bu xaladenliki, bir də paltaryan götürəcəklər. Qalan nə əşyalar var, hamısı içəridə qalacaq. Düzdür? Qabyan qalacaq. Bu qabyan maşın qalacaq içində. Bax, bir də təkrar edirəm. Xaladenliklə paltaryanı götürəcəklər. Bax bunu. Və salam, qalan bütün evin içində bütün əşyalar qalacaq. Mətbəx mebeldir, kombidir, hər şeydə hər şey. Mətbəxdən başladığı çəkilişimizi indi bir-bir izah edirəm. Bax, diqqətlə baxın. Bura evimizin elə bir foyesidir. İkinci mərtəbə pilləkən buradan qalxır. Hətta buranı sizə göstərməm. Bir dənə zəhmət olsa bura gəlin. Bax, evin bayır qapısı buradır. Buradan göstərin. Evin bayır qapısından, bax buradan. Daxil olduq, açdıq, girdiniz evin içərisinə. Hamam tualet ayrı-ayrıdır. Birinci bunları çəkək. Bax, bu hamam tualetdir. Ayrı-ayrı, bu şəxsi evlərdə belə olur. Zəhmət olsa ayaq yolunu da göstərək. Bax, belə. Gördünüz. Buradan sonra yavaş-yavaş gəlib girik otaqlara baxmağa. Buradan sonra bax, belə bir böyük bir foyedir. Yəni, orada pirxozdan sonra, hamam tuvaletin qabağından sonra, o foyeden sonra giririk bura. Burada biraz da böyük bir foyedir. Buradan önce otaqlara qapılar açılır. Məsələn, mətbəxi sizə göstərmişdim. Burada bir yataq otağı var. Buranı göstərək. Bunlar hamısı evin içərisində qalacaq da. Bax, gördüyünüz bu mebel dəsti hamısı evin içərisində qalacaq. Bura bir yataq otağıdır. Böyük kvadratlı yataq otağıdır. Sonra bir otağı da buradadır. Bax, bir yataq otağı da buradadır. Bax, bir yataq otağı da buradadır. Burada gördüyünüz mebellər də hamısı evin içərisində qalacaq. 2 yataq otağı var burada. Mətbəxdir, foyedir. Sadəcə burada ailə böyük olduğuna görə belə yataq otaqları olur. İstəsiniz bunların birini qonaq otağı eləyə bilərsiniz. Yuxarıda da qonaq otağı var. Yuxarıda da hamam tualet var. Bax, belədir. Birinci mərtəbədə olan belə bir otaqları sizə göstərdim. Bu da ki, qaladovkadır. Pilləkənin altında olan artıq əşyaları oraya yığmaq üçündür. Bax, birinci mərtəbədə bu qədər otaqlar var idi. Demək, 2 otaq, koridor, mətbəx, bir də hamam, tualet ayrı-ayrı. Pilləkənlərlə indi buradan qalxırıq 2-ci mərtəbəyə. Görürsünüz, bax, nə qəşəng sərqə sahmanlı evdir. Pilləkənlərlə qalxdıq 2-ci mərtəbəyə. Burada qonaq otağı aran eləmişsiniz. Buranı, orta. Bura qonaq otağıdır. Birinci bu otağa bir dənə baxaq, bu yataq otağına. Bax, çox böyük otaqlardır həqiqətən. Bir dənə zəhmət olmasa oradan buranı çəkin. Oradan, o tindən buranı zəhmət olmasa gedin orada, oradan buranı çəkin. Sağ ol, bax belə. Bax, görürsünüz, belə böyük bir yataq otağı. Yəni, bunu istəsiniz qonaq otağı da eləyə bilərsiniz. Hal-hazırda ev sahibi buranı yataq otağı üçün istifadə edir. Bu mebellərdə qalacaqdır evdə. 135 min manata gördüyünüz bütün əşyalar hamısı evin içərisində qalmaq şərtilə. Xaladenliklə paltaryan götürəcəklər. Qalan hər bir şey qalacaq. Hətta burada, bu yataq otağında, bax, burada baş tərəfində belə bir sanitar qovşağı var. Bura bir dənə baxın. Bax, belə bir sanitar qovşağı var. Buradan da balkona çıxmaq üçün yeri var. Görürsünüz, buradan da balkona çıxmaq üçün yeridir. Sonra o boş otaqları göstərək. Zəhmət olmasa gəlin. Sonra burada bir otaq var. Hamısı böyük otaqlardır. Burada balaca otaq yoxdur. Hal-hazırda ev sahibi buranı qonaq otağı kimi istifadə edir. Yenə deyirəm, siz alandan sonra dəyişiklik eləyə bilərsiniz. Burada hər cür şərait var. Bütün variantları burada eləmək olar. Bir otaq da buradadır. Demək, 3 otaq yuxarıdadır, böyük kvadratlı otaqlardır. 2 otaq aşağıdadır. Sonra nə qaldı? Aşağıda da sanitar qovşağı var, hamam tualet ayrı-ayrıdır. Yuxarıda da hamam tualet ayrı-ayrıdır. İndi bu evin içərisində bütün otaqları sizə göstərdim. İndi bir dənə həyətə evin üst görünüşündə çöldən bir dənə evi göstərək, sonra yenə davam edərik. Hörmətli izləyicilər, bu da həmən evimizin, o 2 mərtəbəli evin, 5 otaqlı evin həyətidir. Həyətini də göstərirəm sizə. Bax, belə qəşəng səliqəli sahmanlı hasarı var. Torpağı da ki, nə qədərdir? 2 sot, hə, torpağı 2 sot. Sənətdə 2 sotdur, 2 sotdan biraz artıqdır. Bu da trapıdır, trapın dənizəmətini göstərək. İndi gəlin bir dənə evin ümumi görkəminə baxın. Böyük 2 mərtəbəli evdir, qoşadaş kubiklə tikilmiş evdir. Hər şəraiti qurulmuş evdir, hazır evdir.
Yəni bir dənə qalıb sizin bu evə gəlib baxmağınız, bir dənə zəhmət olmasa buradan da evi göstərək. Bax bu evdir. Diqqətlə baxın, hər tərəfli düşürüz görün. Bax belə bir ev, böyük bir evdir. 144 kvadratlıq evdir. 135 min manatadır. Paket kupçalı evdir. 135 mindən də qəti narahat olmayın. Ev sahibi özü endirim eləyəcək. Əşyaların 99% evin içində qalır. Bir dənə paltaryanı götürəcəklər buradan, bir də xaladeniki. Hər şey evin içərisində qalmaq şərti ilə 135 min manata. Yerləşdiyi ərazidə Saray qəsəbəsində Gəncə təndirindən 300 metr içəridədir. Allah alanı da satanı da xeyir versin. Sağ olun.